18 dekabr Beynəlxalq Miqrant Günü münasibəti ilə Azərbaycanda miqrantlar bərabərlik, müxtəliflik və inklüzivlik mövzusuna həsr olunan tədbir keçirilib. Tədbir Dövlət Miqrasiya Xidməti və Miqrasiya Siyasətinin İnkişafı üzrə Beynəlxalq Mərkəzin Azərbaycandakı nümayəndəliyinin birgə təşkilatçılığı ilə baş tutub. Əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin, əməkçi miqrantların, o cümlədən qaçqınların hüquqlarının qorunması, inteqrasiya yolundan cəmiyyət inkişaf prosesinə cəlb edilməsi məsələləri hər zaman Azərbaycan dövlətinin diqqətindədir. Bu fikirləri Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov səsləndirdi. Xidmət rəisi müxtəlif dinlərin və xalqların nümayəndələrinin birlikdə sülh şəraitində yaşadığı ölkəmizdə miqrasiyanın idarə edilməsi, miqrantların cəmiyyətə inteqrasiyası, onların rifahı, hüquq və azadlıqlarının müdafiəsi istiqamətində Dövlət Miqrasiya Xidməti tərəfindən həyata keçirilən tədbirlərdən də danışdı. Ölkəmizdə olan yaşayan əcnəbilər özlərini nə qədər rahat hiss edirlər ölkəmizdə və nə qədər Azərbaycan cəmiyyətinə inteqrasiya oluna bilirlər. Hesab edirəm ki, bu onlar üçün əslində çox rahatdır, çünki Azərbaycanda mövcud tolerantlıq və multikultural dəyərlər və həmçinin bu dəyərlərin təşviqinə yönəlik dövlət siyasəti onların ölkəmizə daha asan inteqrasiya etməsini təmin edir. Tədbirdə ölkəmizdə miqrantlara göstərilən xoş münasibət, onların hüquqlarının təmini vəziyyəti, yaşadıqları cəmiyyətlərə töhfələrin artırılmasına yönəldilən birgə layihələr barədə məlumat verildi. Bu istiqamətdə səmərəli və uzun müddətli faydalı əməkdaşlıq əlaqələrindən danışıldı. Tədbirdə ölkəmizdə mədəni müxtəlifliyi tərənnüm etdirən mənşə ölkələrinin mədəni irs, məişət və kulinariya nümunələrindən ibarət sərgidə nümayiş olundu. Ələkbər Salih, Bəkir Həşimov, Space.